çimərliklərin açılması və rayonlara gediş-gəlişin açılması ilə bağlı məsələlər bugün müzakirə mərhələsindədir. Mətbuat nöqtəsi xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının üst missiyasının yekunlarına dair virtual mətbuat konferansında təbibin xəstəliklərin kontrolu və profilaktikası şöbəsinin müdiri Yaqut Qarayeva deyib. O qeyd edib ki, çimərliklərə getmək və orada hansı qaydalara riayət olunmasının vacibliyi, insanların hansı məsafədə dayanması məsələsi müzakirə edilir. Qərar qəbul olunan kimi operativ qərargah tərəfindən ictimaiyyətə məlumat veriləcək. Ölkəmizdə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın.